Nazirlər Kabineti yanında operativ qərargah Azərbaycanda koronavirusa yoluxma ilə bağlı rəqəmləri açıqlayıb. Belə ki, son sutkada 48 yoluxma faktı qeydə alınıb. 153 nəfər müalicə olunduqdan sonra evə buraxılıb. Ən sevindirici xəbər isə odur ki, son sutkada ölüm faktı qeydə alınmayıb. Xatırladaq ki, dünən ölkəmizdə yoluxma sayı 27 nəfər təşkil edirdi. Hazırda müalicə altında olan aktiv xəstə sayı 1189 nəfərdir. Gün ərzində yeni yoluxma hallarını müəyyənləşdirmək üçün 8162 test nümunəsi götürülüb. Operativ qərargah bir daha vətəndaşlara çağırış edərək tibbi gigiyenik qaydalara əməl etməyə, qapalı məkanlarda maska taxmağa və sosial məsafəni lazımi qaydada qorumağa çağırır.